Türkiyədə COVID-19-la mübarizə tədbirləri ilə əlaqədar tətbiq edilən bir sıra sərt məhdudiyyətlər ləğv edilib. Bunu Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan Nazirlər Kabinetinin növbəti iclasından sonrakı açıqlamasında bildirdi. Ərdoğan qeyd edib ki, kafe, restoran və digər ictimai yaşayış müəssisələri yerli vaxtla səhər saat 7-dən axşam saat 9-adək fəaliyyət göstərəcək. Digər saatlarda isə kafe və restoranlar paket servisi xidməti göstərə biləcək. Haziran ayı boyunca sokağa çıxma məhdudiyyətləri həftə içi ve cumartesi günü akşam 22 ile sabah 5 saatleri arasında uygulanmaya devam edecektir. Bu sınırlama hafta sonu ise cumartesi 22 ile pazartesi sabahı 5 arasında yani pazar gününün tamamını da kapsayacak şekilde uygulanacaktır. Rəşab Tayberdoğan həmçinin koronavirusla mübarizə tədbirləri çərçivəsində toy, nişan və digər mərasimlərin keçilməsinə icazə veriləcəyini açıqlayıb. Dövlət başçısı Yılmaz ölkə üzrə koronavirus əleyhinə peyvənd olunmasının daha ciddi rejimə tətbiq olunacağını vurğulayıb. Qeyd edəki, Türkiyədə təxminən 30 milyon insan COVID-19 əleyhinə peyvənd olunub. 12,5 milyon insan isə peyvəndin hər iki dozasını qəbul edib.